Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva bir qrup mədəniyyət və incəsənət xadimi ilə görüşüb. Görüşdə bəstəkar Eldar Mansurov da iştirak edirdi. Elə Real Intervyunun qonağı Eldar Mansurovdur. Xoş gəlmişsiniz Eldar müəllim. Sağ olun, hökmən. Eldar müəllim, dünənki görüşlə bağlı təəssüratlarınızı eşitmək istəyərdik. Təəssüratlar çox yaxşı idi. Nəyə görə yaxşı idi? Çox səmimi bir doğrudan görüş oldu. Nəyə görə səmimi? Çünki ilk hələ başlayan kimi deməli, həmin o görüş prezident çıxış eləyəndən sonra qayıtdı ki, mən çox danışmayacağım, mən istəyirəm daha çox sizi dinləyim, sizin ürəyimizdə olan sözlərimizi eşidim. Belə, yəni çox belə, belə xeyirxah bir verilişidir, yəni görüşüdür daha doğrusu. Deməli, həmin o görüşdə yadda qalan nə oldu səmimilikdən başqa? Hamı çox, misal, belə özünü çox sadə apardı, hamı ürəyində nə vardı, hamısı açıq danışırdılar o şeydə. Məsələn, birinci Anar danışdı, yazıcı. Anar, deməli, yazıçılar ittifaqı haqqında, deməli, onların yaradıcılığı evi haqqında biraz danışdı, biraz, məsələn, belə yaxşı bir fikir təklifi sürdü ki, Azərbaycanda çox şəxsiyyətlərin heykəlləri var, amma ki, məsələn, Cəlil Məhəmməd Quluzadə boyda bir şəxsiyyətin, yəni o boyda Molla Nəsrəddin jurnalının yaradıcısı, onun heykəli yoxdur, biz onun heykəli var. Belə bir şeydir. Sonra, məsələn, Firəngiz Əlizadə danışdı oradakı, məsələn, bizim bir köynə qocaman bir bəstəkar var, Yaşar İmarov, yəni o 90 yaşı var artıq, evi yox, eşiyi yox, yəni bu adamı, biz ona ev lazımdır, kömək eləməyə. Hər əbəb bir, deməli, bələnci problemlərdən danışırdı hər bir adam. Məsələn, prezident mənə niyə fikir verdi? Oturub baxırdı, bunların hamısının danışıqlarına diqqətlə qulaq asırdı. Hamısı özü üçün qeydlər edirdi. Yəni ki, hərdən özə elə şeylər, məsələn, danışırdılar ki, məsələn, belə baxırdı, yanaşırdı. Əbülfəz Qarayeva oturmuşdu onun yanında, yəni ki, Əbülfəz bəzi açıqlamaları edirdi. Yəni ki, bu cür elə. Qulaq asırdı, bu hamısını özü üçün orada qeyd edirdi. Bunlar hamısı deyib, tarandan sonra hamısı problemlərini, ondan sonra bir-bir hamıya başladı cavab verməyə. Yəni, çox isə belə mehriban bir şərait idi, yaranmışdı həmin orada görüşdə. Və belə təxminə. Eldar müəllim, dediyiniz kimi görüşdə bir sıra təkliflər irəli sürüldü da orada mədəniyyət incəsənət xadimləri tərəfindən. Ümumiyyətlə, sizin hansı təklifləriniz olardı? Bax, məsələn, istəyərdiniz ki, səsləndirəsiniz? Yox, mənim özümün təklifim deyəndə ki, mən özüm üçün heç vaxt heç nə ağız açmamışam. Ümumiyyətlə, yox. Azərbaycan incəsənəti üçün. Məsələn, Azərbaycan incəsənəti, ümumi incəsənət üçün. Mənə gəl ki, Azərbaycan incəsənəti, deyərim ki, bu son 10-15 ildə çox irəli gedib, nə barədə. Yəni, mənim yadımda da Sovet dövründən Azərbaycan musiqiçiləri düzdür, o vaxtı Sovet İttifaqının bayrağı altında gedirdilər, haralarasa çıxış edirdilər. Yəni, SSR-dən gələn qonaqlar kimi, musiqiçilər kimi. Amma Azərbaycan müstəqilliyini qazanandan sonra Azərbaycan bayrağı altında çıxırlar. Amma ən belə deyərdim, parlaq səhifələr deyərdim ki, təxminən 15 belə də 20 təxminən belə çıxışlardı Azərbaycan musiqiçilərinin, incəsənət adamlarının. Çünki hər gedirlər öz bayrağımızın altında çıxırlar, öz dövlətçiliyimizin altında məsələn də bunlar gəlirlər, öz musiqilərimizi, hər şeyimizi orada göstəririk biz. Yəni bizim rəqs ansambludur. Vəli, baya baxanda bunlar elə belə deyil bu söhbətdə. Məsələn, Heydər Əliyev fondu, bilirsiniz də hamımız ki, bütün bu işlərin önündə Heydər Əliyev fondu durur. Mehriban xanım o qədər edib Azərbaycan incəsənət adamları üçün, incəsənəti üçün. Bax, elə dünyanın çox yerlərində gedir Azərbaycan günləri keçirdir. İstəyir Fransada, istəyir Almaniyada, istəyir nə bilim İtaliyada, harada, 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 çox ölkələrdə. Harada gedir Azərbaycan sənətçilərini götürür özünə, həm musiqiçilərdir, baxırsa həm xalq musiqiçiləri var orada, həm estrada var, həm cazmenlərimiz var, həm klasiklərimiz var. İmkan olanda böyük orkestrimizi aparır, məsələn, göstərir orada simfonik orkestrimizi. İmkan olanda bizim dövlət rəqs ansamblını aparırdı, bizim cazmenlərimizi aparırdı, hansılar ki, gediblə çıxış ediblər, müxtəlif mötəbər caz festivallarında qalib olublar. Bu cürə. Yəni ki, Heydər Əliyev fondu çox işlər görüblər Azərbaycanda bu barədə. Mənə gəlir ki, düzdür, hər zamanda, hər vaxtı problemlər var. Amma ki, elə problemlərdir ki, onlar hamısı yerinə yetirilir.
Ben diğer ki dünkü görüşte de prezidentin esas görüşü neydi? Mesela yadılsak eğerse geçmişte bizim Ulu Önder Heydar Aliyev tez Serhat adamlarından görüşerdi. Hem şey, onlardan görüşenden sonra başlayırdı onlardan soruşma kiminle problemi var deyin göre. Şimdi birinin mesela olurdu mesela menzilinden problemi, birinin olurdu yer açlığını, biri görse kitapları sildi, çap edesinler, neylesinler. Bak böyle böyle şeyler dağımsa, hamursa köme edirdi. Bak böyle bakanda hala o vakti, hala Sovet vaktinde götüren de Ulu Önder'in demeli gördüğü işlerde hala bak Fikret Emiroğlu'nun bir gece baletini yani Moskova'ya kadar geldiler, çıkarttılar sonra dünyanın neçe ülkelerinde sonra başladı gastronomiye. Ve indi de hemen o balet yani ki Heydar Aliyev'den estafeti aldı İlham Aliyev. Yani onlar da Mehriban Hanım. Yani bunlar har getirirlerse Azerbaycan sanatçılarını, sanatkarlarını, Azerbaycan sanat eserlerini yaparlar, gösterirler dünyada. Ben bir musikçim onu diyebilirim ki, ben doğrudan fakirlerim ki bizim Fikret Emiroğlu gibi, karı karı gibi böyle bestekarlarımız olup. Bunların eserleri, gör özlerini şeyler diyor tabi. Bugüne kadar böyle bakanda yine de Azerbaycan musikisi diyen de, hardısı gösteri verildi, terani verildi Azerbaycan musikisini, məhz bu bestekarlara biz müraciət edirik. Başkaları da var, onlar gelir onlardan sonra. Ama ilk kabağda gidenler Fikret Emiroğlu'du, karı karayevdi. Bak bunların eserlerine biz fəxr edirik. Birini de o sevindiricidir ki, təkcə biz cemaat xalq yox, bizim dövlətin başında duran adamlar da bu şeyi görürlər. Və həmişə bu yaxşı əsərləri, yaxşı sənətçiləri, yaxşı məsələn də musiqi tövbələrinin hamısını bilmirlər, neyin üstündəki dünyanın hər yerində göstərsinlər ki, Azərbaycanı tanısınlar, Azərbaycanı qabul etsinlər. Vaxt var idi, məsələn də deyirdilər Azərbaycanı ancaq ha, petrol dedilər, yəni neft diyar kimi. İndi amma belə baxanda Azərbaycan deyəndə artıq Azərbaycanın sənətçilərini görə tanıyırlar. Elələ, məsələn, aktorlarımıza görə tanıyırlar, tanıyırlar. Yeməklərimizə görə, dolmaya görə, mən də bilim, türbəcüyü aşımıza görə, kebabımıza görə, o belə-belə şeylərə görə. Yəni, bunlar hepsi oradan fərəhləndirici hallardır. Eldar müəllim, maraqlı təklif demişkən, elə dünən Fərhad Bədəlbəyli maraqlı təkliflərlə çıxış elədi. Yəni bu sizin ürəyinizdən hay verdimi belə deyək? Yəni o musiqi məktəblərinin, bölgələrdə musiqi məktəblərinin fəaliyyətinin bərpa olunması ilə bağlı təklif irəli sürdü. Bax, sadəcə onlara bax, görün, bax, nə qədər Azərbaycanda musiqiçilər yetişib də. Hər bir üstələ hamısı gəlib Bakıda yetişib də bunlar çıxıb. Nə qədər mən konservatoriyada oxuduğum illərdə mənimlə bərabər oxuyurdular məsələn də. Şuşa konservatoriyası, Şuşa texnikumunda oxuyan məsələn qızlar vardı, gəldi, oxuyurdular. Daxil olmuşlar konservatoriya fortepiano şöbəsinə və yaxud Sumqayıtdan və yaxud Gəncədən. Bunlar musiqi texnikumlarında oxuyanlardır. Musiqi texnikumuna da gəlirlər musiqi məktəbindən. Musiqi məktəbi, məsələn məktəblərdə keçirlər nəğmə dərsi, məsələn musiqi dərsi. O ayrı şeydir, yəni oxuyurlar orada. Amma ki, musiqi məktəbləri mütləq lazımdır. Hər insanın evində Sovet vaxtında heç olmazsa bir dənə piyanası olurdu bu adamın evində. Kim imkanı yoxdur piyano məsələn, gedir uşağın verirdi skripkaya, verirdi fleytiyə, hər hansı bir alətə. Məktəbdən götürürdülər onu bir növ kiraya kimi o alətləri, uşaqları musiqiyə öyrədirdilər. Musiqi dili bilmək, mənə elə gəlir ki, bir nətərdir. Bir var ki, xarici dilini daha öyrənir, ingilis dili, fransız dili öyrənir. Mən məsələn, mənim öz düşüncəmdir, mən uşaqlara fransız, ingilis dili öyrətməkdən əvvəl mən onları məsələn məktəbdə oxumur Azərbaycanca. Onunla bərabər mən musiqi məktəbində qoyardım ki, bir musiqi alətini çalmağı öyrənsin, musiqi dilinin notları öyrənsin, musiqi dilini başa düşsün. Sonra bu ingilis adı lazımdır öyrənməyə, mən belə düşünürəm. Ona da Fərhad Bədəlbəyli dediyi çox gözəl təklif idi. Amma Fərhad bir daha başqa bir şey də dedi. Musiqi alətlərindən musiqi ki, alətlərindən bahalı alətlər lazımdır. Nəyə görə? Biz nədir? Bu nə gəlir? Bizim dövlətə gəlir. Yəni o alətlər Stradivaridir, Amatidir, Qvarneridir. Bunların alətlərindən biz alıb, onsuz da məsələn o pul qazanırdı Azərbaycan, o pulu qazanırdı neftindən. Yəni ki, bu pul gəlir, dövlətdə qalır bu pul. Dünən yaxşı bir şey açıqladı ki, dünənlərə bu skripkanın qiyməti 2 milyondursa, bugünləri onun qiyməti 4 milyondur. Sabah olacaq 6 milyon və yaxud daha da artıq olacaq. Yəni bu bizim dövlətimizin bir növ malı, dövlətimizdə qalan bir qiyməti sən tay bərabəri olmayan bir belə atributdur bu. Yəni bu alətlərin alınması Azərbaycan musiqisində belə deyək irəliyə doğru bir addım olacaq mı?
olacak diye de bu saatliğim var. Mesela Servet dövründe bizim bir güzel bir skripka çalağımız vardı. Server Ganiyev. Server Ganiyev mesela herden görsen ki öyle bir konserlerde iştirak edirdi ki mesela doğrudan dünyanın sambalı ülkelerinde sambalı konserler verirdi. Adi skripka skripkada çalmak olar ama ki bir de var ki mesela Server Ganiyev boyda bir sənətkar Stradivari veyahut Gvarneri de çalır veyahut Amati de çalır. Yani bu özü de bir nevi bizim musikçinin böyleyini gösterir ki yani her adamın eline o aleti vermirler. Yani her adam o aleti sadece olarak eline götürebilir. Yani ki bunu ancak sənətkara verirler bunu. Özü de ki böyle böyle mesela böyle bir prosedurdan sonra verilir bu şeyler hamsi. Yani sana da bir nevi inanırlar, sana davet edirlər və ona görə sənə bu aləti verirlər ki, sən bu alətdə çalasan. Və Azərbaycanda bir var ki, oradan buradan kiraya götürürdü, çalırdı bu alətlərdə. Bir də var, bizim özümüzündür. Sabahları bizim bugün məsələn də tələbə olan bizim uşaqlar, hansıdakı məsələn çalırlar, gənclər olan. Sabah görsən, bunlar sənətkar olacaqlar. Sabah bunların da məsələn gənclər qarşısında danışanda deyəcək ki, dövlətimiz vaxtı ikən alıb Stradivari və yaxud Gvarneri. Və mən belə bir xoşbaxtı gəlib ki, mən həmin o alətdə çalmışam. Onlar da öz üzərində çalışacaqlar ki, ona nail olsunlar gəlin alətdə. İnsana bir növ qiymət qoyanda o daha da çalışır, yaxşı-yaxşı işlər görsün, daha da yaxşı ifa eləsin və yaxud bəstəkardır yazsın, şairdir yazsın, ifaçıdır, hamı istəyir daha da yüksəlsin. Belə şeylər olanda insan bir stimul hiss edir özündə və çalışır daha da yüksəkliyə qalsın. Belə. Eldar mənim, prezident görüş zamanı dedi ki, belə görüşlərin tez-tez olması lazımdır. Ümumiyyətlə, bax, bu görüşlər Azərbaycan mədəniyyətində perspektivdə nələri vəd edir? Bu, mən deyim ki, bu son vaxtlarda mənim gördüyüm birinci görüşüdür. Prezident özü dedi ki, bu şeyi təsdiq elədi ki, belə görüşlər tez-tez olmalıdır və o heç və hərəbəli heç bir şey demir. Əgər deyibsə, deməli, bu birincisidir, bunun ardı da olacaq. Mən deyə bilmərəm ki, bu il neçəsi olacaq, gələr neçəsi olacaq, amma hər halda özünü qoydu bu şey, yəni ki, belə bir görüşün. Özü də belə bir görüşün xeyri nə deyidi? Xeyri onu deyidi ki, hamı oturmuşdu, hamı sərbəstdir, hamı sərbəst danışırdı. Yəni, açıq da kim əlini qaldırırdı, deyidi, buyurun. Məsələn, hətta orada bir vaxt məhdudiyyəti vardı, yəni ki, prezident deyəsən ki, başqa görüşlərə gedməli idi. Məsələn, deyəndə ona ki, cəmaat hamısı istəyirdi, danışsın. Deyəndə ki, biz olmaz hələ, yəni ki, vaxt məhdudiyyəti dedi, yox, yox, qoyun, kimin nə sözü var, desin hamısı yürəyində, heç kim yürəyində işinə qalmasın. Bax, bu arədə nə demək istəyir? Bu adam dinləməyə çox xoş deyir. Yəni ki, belə baxanda çoxlu öz işləri var da, yəni özümüz bilirik ki, hamımız ki, yəni ki, dövlət işləri var, yəni ki, həm iqtisadi işləri, yəni bu adam həm iqtisadiyyətlə, həm siyasətlə, həm bütün Azərbaycan, bütün sahələrlə hamısı ilə məşğuldur. Təkcə bu mədəniyyət işçilərinə yox. Amma gəldi, nə qədər qalsa, sən bir vaxt tapdı, bu sənət adamları ilə görüşdü. Sənət adamları da maşallah, bir 50-60 adam, bəlkə də çox adam oturmuşdu orada. İncə sənətin hər sahəsindən vardı. Musiqiçilər vardı, şair yazıçılardan vardı, rəssamlar vardı, memar vardı, aktorlar vardı. Kimlər daha yoxdur. Yəni ki, sənətdə heç bir sahə qalmamışdı boş. Hamısı orada idilər. Bələnçik, mənə gəlir ki, bu birincisidir. Bunlar belə söhbət daha xeyrin üçün. Xeyrin demək istəyir. Bunun nəyə görə xeyrin olacaq? Hələ dünənki o görüşdən sonra prezidentimiz mənə bir daha şey verdim. Kimlər nə demişdilər? Hamısı dedi ki, hamısı bula qəbul edirəm, hamısı düzələn şeylərdir. Hamısını da tapşırığım verdi, hələ orada yerində. Dedi ki, filankəs üçün, filankəsə gəl bir yersiniz ki, bu işdən başqa olsun. Əbürfəz Qarayevə tapşırdı ki, bütün bu işlərin əksəriyyətini, hamısını özün yoxla gələ ki, bütün bu dediklər, burada deyilən söhbətlər, hamısı yerinə yetsin bu şeylər. Yəni, heç kimə yox sözü olmadı. Kim nə deyirdi? Yəni ki, açıqı da söhbətlərin çoxu nə idi? Özləri üçün istəmirdilər. Yəni ki, bizim musiqiçilər üçün, bizim sənətimiz üçün, yəni ki, yaradıcı adamlar üçün rifahlı olan işlər xahiş edirdilər, yəni ittifaqların rəhbərləri. Baxmayaraq, yəni ki, prezident və bu birinci addımdır.
heç kimə yoxdur. Məli, gəlki ikinci addımda olacaq, üçüncü addımda olacaq və hamısı bu addımlarda bütün bu işlər hamısı yerinə yetəcək. Fərhad Bədəlbəyli görüşdən sonra Reala ekskluziv müsahibəsinə deyib ki, yəni mən o bahalı alətlərin alınması ilə bağlı təklifləri sürdüm və deyəsən razılıq əldə olunub və alınacaq Azərbaycan üçün. Deyəsən yox, mən dünən prezident dəqiq dedi ki, bu lazımlı şeydir, razıyam bu şeyinə və mən deyə dəstəkləyirəm sözü. Məli gəl ki, dəstəkləyirəm sözü bir mənalıdır. Yəni ki, əgər bir şübhə olsaydı o deməz ki, dəstəkləyirəm. Yəni mən belə başa düşdüm. Belə deyək, Eldar müəllim, hansısa bir layihəniz varmı ki, bu dövlət dəstəyinə ehtiyacı var bu layihənin gələcək planda? Məsələn, istəyirsiniz bu layihəni gerçəkləşdirmək? Mən bir bəstəkar ki, mənim layihələrim var, mənim açıq, bəlkə də hələ vaxtı deyil, bəlkə bu şeylərin, bəlkə də, nə bilim, görək də, hər bir layihə öz həllinin vaxtını gözləyir. Əgər bugünə qədər neysə eləməmişəmsə, deməli, hələ vaxtı deyil. Bəlkə bundan sonra olacağı vaxtı, məsələn, mənim bir rock operam var, iki dənə rock baletim var mənim. Yəni, açıq, şikayətçi döyürəm, bir şey döyürəm. Yəni ki, məli gəl ki, hər şeyin vaxtı olduğu kimi, bunlar da ola bir sərə vaxtı gəlb çatmayıb. Mən oğlum, mən cavan oğlanım, mənə gözləyərəm. Əlbəttə ki, evdən mənim. Belə deyək, Azərbaycan çox belə qədim musiqisi olan bir ölkədir də, yəni bu Azərbaycanın bazasında var. Nəyə görə, necə fikirləşsiniz bir bəstəkar kimi? İndi daha çox bayağı musiqiyə gedirlər, bayağı musiqiyə qulaq asmağı xoşlayırlar. Bax, bunun səbəbi nədir? Bir söz nətərdir. Bayağı musiqi də olmalıdır. Nəyə görə? Pis olmalıdır ki, yaxşının qədrini biləsən. Yəni ki, biz sən qabaqlar səhvət vaxtında restoranlarda çalıb oxuyardı o bayağı musiqi. Bu günləri əfsuslar olsun ki, belə musiqilərin əksəriyyəti gəlir, efir musiqiləri olub. Bu, deyəli, dövlət kanalında belə şeylər yoxdur. Dövlət kanalı belə şeylər heç vaxt verməyəcəyi də mən belə düşünürəm. Amma bu, özəl kanallar, onlarda da pis dətərdir. Bunlar reklam, sonra yəni reklamdan pul qazanırlar, neyindirlər. Ona görə bunlar bir də bu şeyləri əl atırlar, icazə verirlər ki, bunlara reklam olsun. Reklam olanda pul gəlir bu kanallara və bunlar özlərini maliyyələşdirirlər o oyunu. Ona görə belənci şeylər gəlir çıxır ortaya. Amma mən deyərdim ki, bu çox ziyan bir şeydir Azərbaycan xalq üçün. Xalqın təqsiri yoxdur, hərdən görsən deyir, hə, filamanı, misal, ara mahnısıdır, onu xoş deyir. Çünki beynini o qədər doldururlar o musiqini. Yəni siz dirisi bir növ kütləvi informasiya vasitələri təbliğ edir həmin mahnılar. Bəli, bəli, radiolarda əsas, məsələn, bəzi kanallardır. Özü də açıq, hər yerindən duranı deyirlər ki, ulduz. Olmaz axı, bu qədər ulduz olmaz. Mənim aləmdə, bu qədər Azərbaycanda 4-5 dənə ulduzumuz var. Əməlli başlı ulduzlardan, yəni bizim mən musiqi sayəsində deyim, Rəşid Beybutovdu ulduzumuz. Müslüm Ağamayevdə ulduzumuz, Üzeyir Beydə ulduzumuz bəstəkarlardan, Qara Qarayevdə, Fikrət Əmirovdu. Hansı ki, əsərlərini bugün də dinləyirik sevə-sevə. Bunlar da ulduzlarda. İndi adlarını çəkmək istəmirəm. Yərdən o telekanallar, radiolar deyilə filan kəs ulduzdur. Ayıb da axı. Bu şəxsiyyətlərin yanında bunlar ulduz demiyorlar. Mən açığı, çox vaxtı mən yeri düşəndə mən deyəm ki, valla hərdən Qara fikir təmir oyanda, onları da mən özüm bəstəkar saymanı utanıram. Bu muslar tam ola yerindən duran deyil bəstəkaram, yerindən duran deyil şairəm, yerindən duran deyil nəyəm. Məsələn, biraz Abrahaya yaxşı idi insanda gərək olsun. Biraz şeylərə fikir vermirlər. Mənə gəl ki, onda vaxtı var. Çünki prezidentimiz dünən çox yaxşı bir şey dedi. Dedi ki, Frəngiz Ərzadə qayıtdı. Dedi ki, biz bədii şuralar yaranmalıdır və budur. Mən həmişə demişəm, bədii şuralar olmalıdır. Mən özüm hələ bədii şuralardan əmələ gəlmişəm, Əldar Mansurov. Bədii şuralar olmasaydı, bəlkə də mən bu səviyyədə, məsələn, bəstəkar olmazdım. Çünki bədii şuralarda elə adamlar otururdular ki, bu adamlar bizə, məsələn, yol göstərirdilər. Məsələn, Cangirov otururdu, Rauf Hacıyev otururdu, Akşin Əlizadə otururdu. Nə bilim, daha kimlər otururdular orada, Tofiq Quriyeva eləşirdi orada. Bunların dediyi söz, hər bir söz qızıla bərabər söz idi. Bir də görsək, hər bir kimi Eldar Mansurov, nə yazmışam, bugün gəlib Eldar Mansurov olmuşam, nə yazmışam, qoymuşam ortaya, məsələn, bu yazdıqlarımı, deyiblər, əladır Eldar, davay get qabağa, elə yox.
Gəlmişəm bədii şuralara, biliyorsan ki, mən doğrudan, mənim xoşuma gələn mahnı kəsiblər, doğrayıblər. Deyirəm, nəyə görə? Deyir, yox, o da öyr, deyir. Yəni ki, deyiblər də nəyə görə, nəyə görə? Bax, sonra gəlmişəm ki, düz eləyiblər. Bəlkə də məni vaxtında qılıclamasaydılar və həm vaxtında, yəni bir balaca bərkə başı salmasaydılar, bəlkə də mən bu günləri həmin eldar ola bilməzdim. Yəni ki, insan gəri həyatı boyu yaracılığında da həyat gəri biraz bərkə başa düşsün. Yəni ki, bu adam gəri hiss eləsin ki, bir sən məsuliyyət nə olan şeydir. Yaxşı şeyə dərdən deyirlər pis, ona görə demirlər ki, o pisdir. Sən yox deyirlər, sən sınırlar. Elə deyirlər ki, deyir, Polad necə bərkidir deyir, Polad döyürlər və ondan sonra bərkir. Astrovski da deyir də, bax bu cürə. Eldar müəllim, indi deyirsiniz ki, bu bayağılığın belə geniş vüsət almasının səbəbi məhz o senzuranın olmamasıdır, belə fikirləşirsiniz. Təkcə senzura deyil, mən inanmıram. Bir yandan deyirəm ki, məsələn, bədii şuraların olmağı lazımdır, bədii şuralar baxsın. Amma ki, telekanalların rəhbərliyi, radio, televə, radio kanalların rəhbərləri, onlar mənə gəlir ki, yenə də öz bildiklərini eləyəcəklər, mən belə düşünürəm. Çünki o, bir şeydən ki, əgər bunlara bir gəlir olacaqsa, yəni onlar o kislarıda heç o bağlamazdır. Mən belə düşünürəm. Amma nə qədərsə, heç olmazsa bir 30%, 40% desə efir bir balca təmizlənə bilər. Çıxış yolu nədir? Hər yerdə, hər şeydə peşəkarlar olmalıdırlar. Məsələn, musiqi ilə musiqiçi məşğul olmalıdır. Özdə ki, elə bir musiqiçi ki, heç bir ambisiyası olmasın. Məsələn, sadəcə olaraq da, məsələn, xaricdə məsələn, idmandan daşın, elə oyunlar var ki, görürlər məsələn də, məsələn, klasikada, məsələn, Real ilə Barcelona məsələn oynayırlar. Məsələn, xaricdə demərəm, bu komanda mı? Ola bilsin, başqa bir komanda. Məsələn, hakimi götürüb gəlirlər, başqa bir dövlətdən götürüb gəlirlər. Ki, o, yəni ona fərqi yoxdur. İstəyir bu komanda, istəyir o komanda. Neytral. Yəni, neytral adam dəqiq deyir fikrini. Amma bir də var ki, oturmuşam, mənim filankesindən xoşum gəlir. Bu da yaxşıdır, ha. Amma o ilə dostam, mən bu yaxşını yıxacaq nə var ki, mənim dostum çıxsın qabağa. Sənətdə olmaz bu şeylər. Onsuz da gec, tez, yaxşı, pis, onsuz da bir-birindən ayrılır. Bax, bu bayağı mahnılar deyir ya, bunlar bu günlər, gör, axırda 15-20 ildir bu mahnılar bir növ üstələyiblər bizim yaxşı bəstəkar mahnılarımızı, musiqilərimizi. Amma yavaş-yavaş zaman özü götürüb hamısını qoyacaq, qıraq. Xəzirdən keçəcək. Bax, həri, məsələn, bax, sakitcə bir dənə şey, bu fikir verin ki, Rəşid bəy bu da indiyə qədər səslənir. Nəyə görə? Oxuduğu mahnılardır, bəstəkar mahnıları, xalq musiqi, xalq mahnıları elə ifa edib ki, o mahnıları yaşadıb. Müslüm Ağamayevin oxuduqlar yaşayır, Şövkət xanımın oxuduqları yaşayır, Xan Şuşinskinin, nə bilim, Sara Qədimovanın, kimlərin ifa edib, yaşayır. Nəyə görə? Zaman özü süzgecdən götürüb gəlir hamısını. Düzdür, istəyərdik ki, bizim sağlığımızda biz o süzgeci görüyor, amma ki, yoxdursa bizim sağlığımızda. Heç olmasa bilərik ki, bizim evlatlarımızın sağlığı o dövründə bu şey olacaq. İnşallah. Təşəkkür edirəm, Eldar müəllim. Gəldiniz, qonağımız oldunuz, maraqlı müsahibə oldunuz. Belə qonağımız Eldar Mansurov idi, bəstəkar Eldar Mansurov. Biz dünən Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın mədəniyyət və incəsənət xadimləri ilə görüşünü və ümumilikdə Azərbaycan musiqisinin vəziyyətini müzakirə edirdik. Təşəkkür edirəm.